Gəncədə dırnaqarası dostlar tənha qadının evinə girib oradan küllü miqdarda oğurluq ediblər. Hadisənin üstünü Şəhər Baş Polis İdarəsi, Nizami Rayon Polis İdarəsinə əməkdaşları açıblar. Cinayət törətməkdə şübhəli bilinən şəxslər isə saxlanılıblar. Aparılan araşdırmalarla müəyyən edilib ki, şəhər ərazisində vətəndaşa məxsus mənzili yaranlar əvvəllər məhkum olunmuşlar. Gəncə şəhər sakini İsmail Bağırov və paytaxt sakini Zaur Cəfərovdur. Hadisənin isə maraqlı tarixçəsi olub. Belə ki, keçmişdə məhkum yoldaş olan İsmail və Zaur Bakıda təsadüfən qarşılaşırlar. Cəfərov anasının xəstə olduğunu, təcili xeyli miqdarda pula ehtiyacı olduğunu deyir. İsmail Bağırov isə dırnaqarası kömək əlini özünə məxsus şəkildə uzadır. Gəncədə qonşuluğunda tənha qadının yaşadığını, həftə sonları evdə olmadığını deyir. Beləcə dırnaqarası dostlar Bakıda plan qurub gənciyə uğurluğa gəlirlər. Bir yerdə gəldim, mən qıraqda durdum, gözlədim. Bu getdi, daxil oldu. Nə lazımdır indi orada, nə əlinə keçibdir, nə əlinə keçməkdir, götürübdür. Yəni deyilənlərə görə deyirlər, az bir miqdarda pul olubdur. Qızıl olubdu, bujurteri olubdu, saat olubdu, qol saatları olubdu. Bunları götürüb çıxıbdı. Sonra gəlmişik çayın qırağında onu sartrofka olunubdu. Bir yerdə də çıxıb getmişik Bakıya. Bakıya gedəndən sonra da ayrılmışıq. Anasının xəstə olduğunu uyduran Zaur Cəfərovun bəlkə də elə anası yaşda olan qadının evindən ələ keçirdiyi qənimət 200 manat nağd pul və 18 min manat dəyərində müxtəlif qızıl zinət əşyaları olub. Gəncə Şəhər Baş Polis İdarəsinin, Nizami Rayon Polis İdarəsinin əməkdaşlarının keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq hadisəsini törətməkdə şübhəli bilinən şəxslərin yeri Bakı şəhərində müəyyən edilərək saxlanılmış və istintaqa təhvil verilmişdir. Hazırda həmin şəxslərin digər analoji cinayətləri törədib-törətməməsi istintaq əməliyyat tədbirləri nəticəsində yoxlanılır. Şübhəli şəxslər saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təhvil veriliblər. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.